Salam, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində, Xırdalanda məktəbə, mərkəz yola yaxın belə bir 3 otaqlı həyət evi satışdadır. Bu evin üst görünüşü bax belə bir həyəti qalıbdır ki, maşın rahatlıqla həyətinə yerləşir. Həyətinə trap xətti çəkilibdir, həyətində su xətti var və bir də onu qeyd edim ki, evin kombisi də var. Pəncərələr göründüyü kimi dəmir barmaqlıqlar vurulubdur. Kondisioneri var və kombi aparatı da göstərir. Bura isə kombi aparatı, yəni kombisi hazır vəziyyətdədir. Zirzəmisi, ev kürsülüdür. Təmirli evdə yaşayışlı ev olubdur. Sənədlər tam qaydasında, qeyd etdim ki, evin də torpağında sənədləri çıxarış mülkiyyəti, fərdi yaşayış. Yəni notarial qaydada alğı-satqı gediləcəkdir. Bura zal otağıdır. Kondisioner də göründüyü kimi var. Kombi aparatı və radiatorların da hər biri qoyulubdur. Burada mətbəxi yerləşir və mətbəx də göründüyü kimi mebellidir. Bura isə yataq otağı. Bir yataq otağı, bura isə ikinci yataq otağı. Ümumi üçüncü bir otaq. Qiyməti də münasibdir. Bura hamam otağıdır. Aksesuarlar da qoyulub, hər biri var. Metlaq kafellidir. Evin başlanğıc qiyməti 72 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.